Ağdam rayonunun Quzanlı qəsəbə sakini 55 yaşlı Mirhəsən Abduyev 12 ildir həyətyanı sahəsində ilan bəsləyir. Uşaqlıqdan bu işə həvəs göstərən Mirhəsən dayının indiyədək 27 gürzəsi olub. Sonralar həmin ilanları dağlıq ərazilərə buraxıb. İki gün sonra canlılardan yalnız biri yenidən bu həyətə geri qayıdıb. Boşlanmıram, çıxsın ora bura. Gəzintiyə çıxanda istəyir gəzintiyə, dururam böyründə. Çünki istəsə bu gedib səhər gəlir, qayıtdı. Bəlkə sabah qayıdacaq. Gedir məsələn, ona vaxt da gedəcək, özü üçün fırlanır. Onun təhlükəsi də odur ki, görünməməyi. Onun görünməməyi insan üçün çox təhlükədir. Mirhəsən Abduyev ilanın qidalanmasına xüsusi diqqət yetirir. O uzunluğu 2 metr, çəkisi 6 kiloqram olan sürünənə ölmüş quşların cəsədlərini yedirir. Tez-tez isə ilanın zəhərini çıxarır. Görsə, bax bu bunun təpərdə formasına, dişinin qınıdır, iti qalması üçündür. Bax diş, gördünüz? İni diş bunda qoşalaşıb bu tərəfdə də, bu tərəfdəkində yığıb, bax. Ne zəhər axdı, bax görsəniz. Mirhəsən dayı ilan zəhərinin tamını da bilir. Tüm turşdur tamı. Turş olur, yox qorxuluq belədir ki, ağzında yara varsa, hə qorxuludur, ya mədəmdə, ya nəm, ölüm yaxşı işləmirsə. Onda qorxuluq, ölüm onu parçalayır da mədədə. Həm də baxır miqdara nə qədər qəbul edir. İndi bu həyətdə Qafqaz gürzəsi ilə yanaşı qızıl ilana da rast gəlmək mümkündür. Zəhəri olmayan qızıl ilan insanı yalnız dişləyə bilir. Mirhəsən dayı evdə olmadığı günlərdə sürünənləri yaxın qohumlarına həval edir. Mən həval eləmişdim, mən baxırdım, düzdür, qorxa-qorxa baxırdım, amma baxırdım.